Bugün Azərbaycanda Beynəlxalq Antikorrupsiya Akademiyasının 3-cü illik konfransı işinə başlayacaq. Konfransda iştirak etmək üçün 45 ölkədən nümayəndə heyəti Bakıya gəlib. Konfransdan əvvəl qonaqlar Heydər Əliyevin məzarını və Şəhidlər xiyabanını ziyarət ediblər. Konferans 3 gün öz işini devam ettirecektir. BMT'nin yanında yaradılmış beynəlxalq təşkilatın belə tədbirinin Bakı şəhərində keçirilməsi təsadüf deyildir. Bu, Azərbaycan Respublikasında siyasi iradəyə uyğun olaraq aparılan korrupsiyaya qarşı mübarizə işlərinə verilən qiymətin təzahürüdür. Meydana çıxan nəzəri və praktiki məsələlər müzakirə ediləcəkdir. Və tədbirin sonunda Antikorrupsiya Akademiyasının fəaliyyətindən bağlı müvafiq sənədlərin qəbul edilməsi nəzərdə tutulmuşdur.